Şimali Koreya növbəti raket sınağını həyata keçirib. Səhər saatlarında ölkənin şimal-şərq sahillərindən Yapon dənizi istiqamətində bir neçə qanadlı raket buraxılıb. Onların sayı və uçuş məsafəsi ilə bağlı məlumatlar dəqiqləşdirilir. Nüvə başlığı daşıya bilən qanadlı raketlər kiçik təyyarələr kimi havada manevr etmək imkanına malikdir. Bu raketlər həm də aşağı hündürlükdə uçduğundan hava hücumundan müdafiə sistemlərinin onları aşkarlaması çətinləşir. Şimali Koreyanın son vaxtlar arsenalındakı qanadlı raketlərin sayını artırdığı müşahidə olunur. Pyongyang ilin əvvəlindən indiyədək 5-ci dəfədir ki, qanadlı raketləri sınaqdan keçirir.